Regionda birinci hədəf sülh sazişidir. Bir sıra istiqamətlərimiz də var. Bunu Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev qurumun 2023-cü ilin yekunlarına həsr olunmuş mətbuat konfransında dedi. Sülh sazişə biz çox yaxınıq. Artıq hər iki tərəfdən müvafiq şərtləri siz eşitmişsiniz. Hansı bir möhlət demək, hansı bir dəqiq tarix demək çox çətindir. Vaxtı ilə may ayında mən də yadımda Real TV-də idim. Məndən soruşanda ki, nə vaxt imzalanacaq? Mən demişdim, bu yaxınlarda imzalanmasını gözləməliyik. Hətta Kişinyovda söhbət gedirdi. Ona görə bu hansı bir deadline belə deyək və yaxud dəqiq tarixi demək çox çətindir. Ona görə ki, müxtəlif faktorlar var. Amma görünən odur ki, ən əsas mübahisəli məsələlər demək olar ki, sıfıra inib. Qarabağla bağlı, onun statusu, sonra əhalinin təhlükəsizliyi və haqlar haqqında orada məsələlər var idi, ermənilər təqid edirdilər, amma sentyabr ayından vəziyyət dəyişdi. İndi bu, daha sonra ermənilərə çox güman ki, qərbdə bəzi məsləhətçilər var, demişdilər ki, ora qaçqınların qayıtması məsələsini orada əks olunur. Biz də haqlı olaraq öz deməli, tələbimizi irəli sürdük. Ona görə çox uman ki, nə o, nə bu əksini tapmayacaq. Demarkasiya, delimitasiya ilə bağlı bu, ümumiyyətlə, uzun bir prosesdir. Sənədə daxil olunmayacaq. Biz bilirik ki, uzun illərdir o məsələ. Məsəl üçün, Gürcüstanla hələ də biz bunu həll etməmişik, 70% həll olunub. Əsas o prinsiplər razılaşsın. Daha sonra o texniki demarkasiya məsələsi uzun çəkir. Rusiya ilə ardısa 25 il çəkdi. Ona görə gəndirəm, sülh sazişi vacib bir məsələdir. Fərid Şəfiyev əlavə etdi ki, lazımı platformalarda sülh sazişinin imzalanması istiqamətində ciddi işlər görülür.